Bakı ve Abşeron ərazisində 3 fərqli nöqtədə kənddən şəhərə həftə sonu yarmarkalar keçirilir. Yarmarkalar Kənd Təsərrüfatı Nazirliyinin tabeliyindəki Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən təşkil olunub və birbaşa fermerlər tərəfindən təbii kənd və qida məhsullarının münasib qiymətlərə satışını həyata keçirir. İzləyək. Nərimanov, Binəqədi rayonu və Xırdalan şəhəri olmaqla 3 istiqamətdə keçirilən həftə sonu yarmarkalarının təşkilində əsas məqsəd fermerlər üçün alternativ satış kanalı yaratmaq və şəhər sakinlərinin kənd təsərrüfatı məhsullarına olan tələbatını daha dolğun təmin etməkdir. Yarmarkada 40-dan çox regionun 80-ə yaxın fermeri iştirak edir. Onlar da burada 50-yə yaxın çeşiddə kənd təsərrüfatı məhsullarının satışını həyata keçirirlər. Bəs alıcılar bu qiymətlərdən razıdır mı? Bunları öyrənəcək. Qiymət fərqi çox yaxşıdır. Deyə bax, gözəl təsərrüfatçıdır, öz məhsuludur. Birdən-birə 2 manat qiymətdə düşdü aşağı. Həmi bazardan sərfəlidir, həmi hər yerdən sərfəlidir qiyməti burada. Göyərtidir 8 nəsə 1 manata, belə şabalıqdır 8 manatdan, toz fındıqdır 5 manatdandır belə. Niyə burdan aldınız? Ucuzdur, sərf eləyir. Yaxşıdır. O tərəfdə biraz Qızıl Əhməd bahadır. Burada 2 manat 50 qəpikdir. Yaxşı ucuzluqdur. Öz təsərrüfatınızı da gətirir, xalqa xidmət edir. Haradan gətirir? Qəbələ rayonundan. 2 manata kənddən şəhərə gəlmişdə qardaş. Bəli, bəli, bəzi yerlərdən bəli biz ucuz satırıq. Bu zoğal var indisi 5 manat. Sonra alça turşusu 4 manat. Xiyar turşusu 4 manat. Sonra ən bahalısı 30 manat. Ən bahalısı 30 manat qoz mürəbbəsi. Balonu, bir balonu. Ən azı aşağısı da 4 manat. Demək xanım Zaqatavadan bura gəlib yarmarkaya nar götürüb. Yəni Bakıdan Zaqatalaya nar aparacaq. Elə? Bəli. Bunu da çəkək. Neçəyədir? Gəl bir dənə qardaşla söhbət. 100 manat. 100 manat. Bəli. Nə nardır bu? Haradan gəlir? O Hacı Qavlın Udlu kəndindən gətirmişəm. Bu bal məhsullarını Astara rayonundan gətirmişəm. Bəli, hamısı öz təsərrüfatımda Astara rayonundan gətirmişəm, bəli. Nəyi neçəyə satırsınız? Deməli, bu bal burada çeşidlərinə görə qiymətlər dəyişib. Görürsünüz ki, hamısı da qiymətləri də üstünə yazılıb və adları da var. May balı məsələn verir 30-a 25 manata, kökə 35 manata satılır. Qara tikandır, sonra dağ çiçəklərindən olan baldır. Meşə balı burada 40 manata təklif olunur. Amma alıcılarla nəzərə alaraq, məsələn, endirim də eləyirik bunlara. 8 manatdan 10 manata var da, yəni. 8 manatdan təzə pendir, mortal da var, yəni 16 manata kim var pendirimiz? 16 manat hansı pendir? Mortal pendiri, keç pendiri məsələn. Haradan gətirmişsiniz? Daşkisən. Bal 20-25-30 manat, kivi 2 manat, portuqal 2 manat, 1.50-yə, mandalin də 1 manat. Kivi 2 manata baha deyil? Yox, bizdə elə rayonda elə optum 1.80-də 2 manatdır. Deməli, bu limonlar haradan idi? Bu öz həyətin balı, Parakənd. Lankərə rayonun Parakənd kəndində. Bunlar indi bizə hədiyə elədir? Bəli, bəli. Bunun indi neçəsi neçə manatdadır? Limon 1.50 qəpiyə. İndi 1 manatlıq bizə hədiyə verir. Bəli, bəli. Təşəkkürlər, sağ olun. Qeyd edək ki, növbəti belə yarmarka dekabrın 17-sindən başlayaraq yeni ilə qədər davam edəcək. Fariz Osmanlı, Nurlan Şahbazov, Space Xəbər.